Johnson Zelenski ile Ukrayna'ya hərbi və maliyyə yardımının artırılmasını müzakirə edib. Böyük Britaniyanın baş naziri Boris Johnson Kiyevdə Ukrayna prezidenti Vladimir Zelenski ilə görüşüb. Bu barədə Böyük Britaniya baş nazirinin ofisindən bildirilib. Tərəflər hərbi siyasi əlaqələrin dərinləşdirilməsini müzakirə ediblər. Johnsonun sözçüsü bildirib. Stat: Baş nazir Ukrayna xalqı ilə həmrəylik nümayiş etdirərək bu ölkəyə səfər edib. O Zelenski ilə Ukraynaya uzunmüddətli dəstəyi müzakirə edib. Britaniya həmçinin yeni maliyyə və hərbi yardım paketini təqdim edəcək. Statın sonu. Bir gün əvvəl Londonda Almanya kansleri Olaf Scholz'la birgə mətbuat konferansında Johnson bildirib ki, Böyük Britaniya Ukraynaya 100 milyon funt sterling, yəni 130 milyon dollar dəyərində müasir silah və hərbi texnikanın yeni partiyasını göndərəcək. Onun sözlərinə görə söhbət yüksək dərəcəli silahlardan, o cümlədən Star Strike Zenit raketlərindən gedir.